İbn Sa'di rahimehullah qəşəng bir sözü var. Deyir ki, insanlarla oturub əyləşdiyin zaman, onlarla toplaşdığın zaman təvəzzökarlıq şüarın olsun. Təqvallah, Allah təqvası, qorxusu sənin libasın olsun və qullara, insanlara nəsihət etməyin tutduğun bir yol olsun. Oturdun insanlarla. Təvəzzökar olmaq lazım. Bəzi adamlar var, cibində 5-10 manat olanda 12 içində özünə dartır ki, bundan yoxdur. Və ya vəzifəsi olsa, bundan yoxdur. Və yaxud bir elmi və yaxud bir əməli varsa, başqalarını biraz aşağı görür. Xeyr. Oturduğun insanların içərisində hansı vəzifədən, hansı işdən, peşədən, elmdən fərqi yoxdur, asılı olmayaraq onların içində təvəzzökar olmalı. Bu yəni şüarın olmalı, təvəzzökarlıq. Həm də təqvallah, Allah qorxusu, qoy libasın olsun. Bundan gözəl libas var, yoxdur. Bizə Allah kitabında deyir. Ən gözəl libas təqva libasıdır. İnsanlar içərisində bir insan ki təqvalı olsun, Allahdan qorx. Həm onların haqqına görə, həm də ümumiyyətlə artıq ki hərəkət eləmək, kimlərisə dalınca danışmaq və yaxud da ki insanlar içərisində günahlar etmək, yox, təqvalı olmaq lazımdır. Həmçinin nəsihət eləmək də sənin bir yolun olsun, tutub getdiyin yol olsun. Niyə hamıya nəsihət eləmək borcdur.